Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin. Hər vaxtınız xeyir. Əvvəlcə Joe Bidenin genosid tələffüzündən başlayaq. Hə, nə olsun və ya nə olacaq? Bu suala cavab axtarandan sonra isə yenidən özümüzə, dövlət müstəqilliyimizi təhdid edən təhlükələrə dönəcəyik. Biden 1915-ci ildə baş verən bir tarixi hadisəyə genosid dedi və ona qədər bu sözü demiş Reaganın 40 illik rekordunu təzələdi. Belə demək olarsa, filoloji sensasiya baş verdi. Niyə filoloji? Ona görə ki, əslində bu ifadənin heç bir hüquqi əhəmiyyəti yoxdur. Məsələn, Rusiya hələ 1995-ci ildə bu genosid nədə onu tanıyıb. Amma bu fakt Moskva ilə Ankaranın bugün normal az qala strateji münasibətlər qurmasına, mega layihələrə start vermələrinə, yaxud məsələn Qarabağda birgə monitoring mərkəzi yaratmağa belə mani olmur. Deməli, məsələ heç də genosidin tanınmasında ya tanınmamasında deyil. Məsələ bu terminin bir təzyiq aləti kimi istifadə edilməsində, Erdoğan Türkiyəsinin öz real müstəqilliyini daha da artırmaq, dünya güclərindən asılı olmamaq, özünü mühüm güc mərkəzi kimi dünyaya təqdim etmə iddiasına qarşılıq olaraq meydana buraxılmasındadır. Bu prosesi önə çıxmış müsəlman ölkəsinin sürətini zəiflətmək, ona dünyanın içinə qarışmaqda mani olmaq cəhdi kimi danlamaq olar. Türkiyənin dünyada öz təsir gücünü sürətlə artırması, yaxın tarixin ənənəvi qüdrət klubunun bütün üzvlərini, o cümlədən Birləşmiş Ştatları narahat edir. Və Biden Türkiyə ilə strateji münasibətləri əhəmiyyətli dərəcədə korlayacaq bir səhv etdi. Və bu səhv Bidenizmin mahiyyətindən gəlir. Kimdir Biden və onun genosidə belə münasibətini hansı xüsusiyyət formalaşdırıb? Əvvəla onu deyək ki, Bidenin 79 yaşı var. Səhhəti o qədər də normal deyil. Bir trafa belə bəzən normal qalxmağa taqət böhranı keçirən Bidenin dünya yüksəkliyinə iddiası biraz gülüncvari görünür. Onu da nəzərə alaq ki, 33 il əvvəl kəllə beyninin iki damarının anevrizmi diaqnozu qoyulan Biden təcili beyin əməliyyatı keçirib, yalnız 7 aydan sonra işə qabil olub. Amma fəsadları bugün də qalmaqdadır. Xüsusilə tarixi arayışlarda sonradan dil ağıza düşən xətalara yol verir. Məsələn, o bir dəfə çıxışında demişdi ki, senata 180 il əvvəl düşüb. Bir dəfə də namizədliyi senata irəli sürüləndə öz vəzifəsini belə çaşdırmışdı. Bəzi jurnalistlər onun yadından mühüm faktların tez-tez çıxdığını da qeyd edirlər. Yəni, belə bir şəxsin, öz təbiricə desək, 180 il əvvəl senata düşmüş bir şəxsin 1915-ci ilə münasibəti də özünə məxsus olmalıdır. Əlavə olaraq onu deyim ki, Bidenin Türkiyə və Azərbaycana yanaşmasının da kökündə bir qərəz ənənəsi var. Məsələn, 1995-2007-ci illərdə o, Amerika Birləşmiş Ştatları Konqresinin erməni işi üzrə qrupuna daxil idi. Biden Azərbaycan əleyhinə qəbul edilmiş 907-ci düzəlişə də Ermənistan və separatçı Dağlıq Qarabağ rejiminə Amerika maddi yardımının ayrılmasına da səs verib. Hə, bir maraqlı iştirik. Joe Biden 2019-cu ildə elan etmişdi ki, prezident seçkilərində iştirak edəcək. Amma baxın, hansı ay və onun hansı günü? 25 aprel. Bu faktda az şey demir. Yeri gəlmişkən, bu tarixlə bağlı başqa bir gündə Samantha Power ilə bağlıdır. USA-də yeni rəhbər təyin olunmuş Samantha bəyan edir ki, o sanki genosid günü doğulub. Bu qadının bütün tədqiqatı genosidlərlə bağlıdır. Ən ciddi kitabı belə adlanır. Cəhənnəmdən problemlər. Amerika genosidlər əslində. Burada da təbii ki, əsas hədəf erməni soyqırımı mövzusudur. Deməli, USAID bundan sonra erməni təbliğatının önündə gedəcək. Araş üçün deyim ki, bu qurum Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Üzrə Agentliyinin adıdır. Ştatların federal hakimiyyətinin müstəqil agentliyidir. Dövlət katibinə tabi idi. Agentliyin işinin əsas məqsədi sosial-iqtisadi inkişaf və maddi yardım üzrə Amerika hökumətinin proqramlarını bütün dünyada yerinə yetirməkdir. Deməli, Azərbaycan ona daha etibar etməməlidir. Bayaq dedik, bu Biden hələ neçə illər əvvəl 907-ci düzəlişi Azərbaycana tətbiq etməyə, Ermənistana və separatçı Dağlıq Qarabağ rejiminə maddi yardıma səs verən adamdır. Deməli, indi həm də hakimiyyət onun və komandasının əlindədir. Deməli, Azərbaycan bu quruma daha etibar edə bilməz. Məncə biz qurama genosid və onun yedək məsələləri barədə layiq olduğundan da artıq danışdıq.
tarixi izləyək. Türkiyə və Azərbaycan yenə də həmiş olduğu kimi birlikdədir. Bəyanatdan sonra Prezident İlham Əliyevlə Rəcəb Tayyib Ərdoğan arasında telefon danışığı olub. Dövlət başçıları Amerika Birləşmiş Ştatları Prezidenti Joe Bidenin qondarma erməni soyqırımı ilə əlaqədar bəyanatını qınayıblar. Prezident İlham Əliyev onu tarixi səhv adlandırıb və deyib ki, Azərbaycan bu bəyanatı qəbul edilməz hesab edir. Əliyev açıqlamanın regionda yaranmaqda olan əməkdaşlıq meyillərinə ciddi zərər vurduğunu bildirib və qardaşını əmin edib ki, Azərbaycan hər zaman Türkiyənin yanındadır. Prezident Rəcəb Tayyib Ərdoğan dəstəyə və ifadə etdiyi mövqeyinə görə qardaşına təşəkkür edib. O da Türkiyənin hər zaman Azərbaycanın yanında olduğunu diqqətə çatdırıb, iki ölkənin xarici işlər nazirləri, parlament rəhbərlərinin də mövqeyi dövlət başçılarının prinsipial mövqeyi ilə tam üst-üstə düşür. İki dövlət, bir millət, bir problem. Baydenin bəyanatını Azərbaycanın təkcə hakimiyyəti yox, eləcə də hüququn və qanunun etiraf etdiyi bütün siyasi düşərgə qınayıb. İqtidar və müxalifət yönümlü 48 partiyanın imzaladığı etiraz bəyanatının ruhu Amerika Birləşmiş Ştatlarını tarixin ucqarlarında hansısa uydurma genosid axtarmaqdan çəkinməyə, əsrin Xocalı kimi gerçək soyqırımına diqqət yetirməyi tələb edir. Azərbaycanda fəaliyyət göstərən siyasi partiyalar hər zaman qardaş Türkiyənin yanında olduqlarını bildirir və xəstə erməniçilik idealları bəsləyən Amerika Birləşmiş Ştatları prezidentinin qondarma erməni soyqırımı məsələsinə dair mövqeyini qətiyyətlə pisləyirlər. Partiyalar hesab edirlər ki, ölkələr və xalqlar arasında dözümsüzlük təlqin edən bu cür yanaşmalar ayrı-ayrı regionların və ümumilikdə bəşəriyyətin dayanıqlı sülhpərvər inkişafına təhdid törədir. Statın sonu. İndi isə özümüzə, dövlət müstəqiliyimizi təhdid edən digər təhlükələrə dönək. Azərbaycanın dövlət müstəqiliyinin qorunmasında hər birimizin iştirakıyla danışacağıq. Danışacağıq və çox asanlıqla anlaşılacaq ki, bizə ən adi görünən məsələlərdə belə dövlətimizin müstəqiliyinə ən ciddi təhdidlər gizlənə bilər. Fərqi yoxdur, istər rüşvətxorluq olsun, istərsə də adi bir şəbəkə məsuliyyətsizliyi. Bir ucu dövlət təhlükəsizliyi məsələsinə gedib çıxa bilər və ya gedib çıxa bilir. Dövlət müstəqilliyinin tarixinə görə hər birimizin məsuliyyətimiz var. Müharibədən yeni çıxmış Azərbaycan sürətlə bərpa olunma, məruz qaldığı təsirlərin nəticələrini aradan qaldırmaqdadır. Dövlət olduqca mürəkkəb və çox istiqamətli olan bu məsələ ilə həm də elə məşğul olur ki, vətəndaş bu prosesin ağırlığını maksimum hiss etməsin. Heç bir sosial layihə təxirə salınmır, hər hansı iqtisadi böhran yaşanmır. Bu təhlil axşamı isə biz həm də ona çalışacağıq ki, aparılan işlərin tərkibində bir əxlaq, bir mənəviyyat varisliyinin olduğunu göstərək. Məsələn, tutaq ki, həyətdə 2020-ci ildir. Mart ayının 28-i. Prezident yeni klinikanı xalqın ixtiyarına verir. Bu klinikada çalışacaq həkimlərə əminliklə üst tutur. Onların məqamını Bakının ən uca yerinə, hətta alov qüllələrinə qədər qaldırır. Hippokrat andını yadlarına salır. Mən fürsətdən istifadə edərək Azərbaycan həkimlərinə öz təşəkkürümü bildirmək istəyirəm. Biz onların maddi təminatının yaxşılaşdırılması üçün əlavə tədbirlər görmüşük. Bildiyiniz kimi, koronavirus xəstələrinə xidmət göstərən həkimlərin maaşının 3-4-5 misli artırılıb veriləcəkdir. Və bu, dövlət tərəfindən həkimlərə göstərilən diqqətin təzahürüdür. Ancaq mən bilirəm və tam əminəm ki, həkimlərin əsas motivasiyası bu deyil. Əsas odur ki, onlar öz vəzifə borcunu yerinə yetirmək istəyirlər. Onlar Hipokrat andına öz sadiqliyini göstərmək istəyirlər. Və onlar xalqımıza xas olan ən yüksək xüsusiyyətləri nümayiş etdirirlər və öz həyatını risk altına ataraq xəstələrə xidmət göstərirlər. Ona görə hər bir Azərbaycan vətəndaşı həkimlərə dəstək olmalıdır. O cümlədən koronavirusa yoluxmuş xəstələr başa düşməlidirlər ki, həkimlər belə ağır şəraitdə, o geyimlərdə sadəcə olaraq yerimək çətindir. Belə geyimlərdə, belə maskalarda onlar xəstələrə xidmət göstərirlər. Və ona görə həkimlər ən yüksək qiymətə layiqdir və
həkimlərə həmrəylik və dəstək göstərmək üçün müxtəlif aksiyalar keçirilir və keçiriləcək və ölkəmizin müasir memarlıq rəmzlərindən biri olan Alov güllələrində də həkimlərə bizim münasibətimiz öz əksini tapacaqdır. Etiraf edeyim ki, Pərviz Abbasov və Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin modul tipli hospitalının baş həkiminin həbsindən sonra mən yeni klinikanın açılışı ilə bağlı video materiala bir neçə dəfə baxmışam. Elə indi həbsdə olan Pərviz Abbasovun o görüşdəki çıxışınadır. Möhtərəm cənab prezident, günümüzün tələblərinə uyğun, beynəlxalq standartlara cavab verən möhtəşəm bir tibb mərkəzinin açılışı üçün bütün tibb işçiləri adından sizə dərin minnətdarlığımı bildirirəm. Zamanında verilmiş fərmanlar, sərəncamlar, o cümlədən dövlət proqramları nəticəsində bizim çox saylı tibb mütəxəssisləri dünyanın müxtəlif ölkələrində tibbi ixtisas almışlar və onlar vətənə qayıdaraq burada xidmət göstərirlər. Bir qisim həkimlərimiz xarici ölkələrdə fəaliyyət göstərir. Belə bir tibb mərkəzlərinin olması onların Azərbaycanda rahat işlənməsi üçün şərait yaratmışdır. Tibb mərkəzi yalnız tibbi xidmət verməklə deyil, eyni zamanda ciddi elmi tibbi tədqiqatların aparılması üçün vacib mərkəzlərdən biridir. Cənab Prezident, biz həkimlər hər zaman sizin dəstəyinizi, dövlətimizin dəstəyini hiss etmişik və xüsusilə sizin son zamanlar həkimlərə açıq şəkildə göstərdiyiniz dəstək bizi daim ruhlandırır və eyni zamanda bizim məsuliyyətimizi iki dəfə artırmış olur. Məsuliyyətimizi iki qat artırmış olur. Amma yox, yəqin daha iki qat yox. Daha artıq üç, hətta maddə sayı ilə götürsək, dörd, beş, altı qat. Çünki ortada cinayət məsuliyyəti faktı da var. Baxırsan, qulaq asırsan və izah eləməyə söz tapmırsan. Hər belə fakt dövlətin göstərdiyi etimada zərbədir. Təkcə göstərdiyi yox, həm də göstərəcəyi növbəti etimadlaradır. Axı, yeni klinikanın adı təsadüfən yeni klinika qoyulmamışdı. Bu, məhz klinikanın yarandığı şəraitin də yeni olmasına, tələblərin yeni olmasına işarə idi. Səhiyyənin yeni çağırışlara hazır olmasına işarə idi. Xəstəxananın qarşısında duran məsələ də əlahidə götürülmüş bir və ya bir neçə xəstəliklə mübarizə aparmaq deyildi. Söhbət bütün planeti, bütün bəşəriyyəti ev dustaqlığına məhkum edən dəhşətli bəladan, koronavirusdan, pandemiyadan gedirdi. Bu gənc, perspektivli hesab olunan kadrın direktor təyin edilməsi faktına da biz biraz irəli gedərək yanaşmalıyıq. Gəlin yadımıza salaq. İlham Əliyev gənclərin irəli çəkilməsinə hansı fəlsəfədən, hansı zərurətdən yanaşır? Elə uzun fasilədən sonra ilk müsahibəsini ölkənin ən gənc telekanalına verməsi də təsadüfi deyildi axı. Gənclərin gələcəkdə, həyatda layiqli yerini tutması üçün bugün Azərbaycanda bütün şərait var. Gənclər üçün imkanlar açılır, gənclər dövlət işinə dəvət olunur. Əlbəttə ki, bilikli, savadlı olmalıdırlar. Çünki hər bir ölkənin inkişafı vətəndaşların intellektual səviyyəsindən asılıdır. Təbii sərvətlərdən yox, hansısa başqa qaynaqlardan yox, məhz intellektual səviyyəsindən. Baxın, inkişaf etmiş ölkələrin təcrübəsinə. Nəyin hesabına onlar inkişaf ediblər? Texnologiyalar, innovasiyalar, bilik savad. Ona görə Azərbaycan gəncləri də mütləq bilikli, savadlı olmalıdır. Biz çalışırıq ki, bax, gəncləri bu istiqamətə biz yönləndirək ki, onlar həmişə böyüyəndə, həmişə Azərbaycan dövlət müstəqilliyinin keşiyində dursunlar. Ona görə hesab edirəm ki, bilik, savad, müasirlik, vətənpərvərlik, milli ruh, bax, gənclərimizin əsas prinsipləri gənclər üçün olmalıdır. İndi isə sizə 2020-ci ildə baş vermiş başqa bir faktı təqdim edəcəm. Ötən il, mart ayının 5-də, Prezident İsmayılı və Neftçala rayonlarına yeni icra başçılarını təyin edərkən, onlar həm də qəbul eləmişdi. Yəqin xatırlayırsınız, bu Neftçala rayonunda aparılmış əməliyyatlardan sonra idi. Sensasiyalı faktlar üzə çıxmışdı ki, onların da bir hissəsi məhz rayonun mərkəzi xəstəxanasının baş həkimi ilə bağlı idi. Və prezident də məhz yeni başçılara, gənc başçılara bu neqativ hadisə timsalında yeni təyinatın məsuliyyətini izah edirdi. Neftçalanın keçmiş icra başçısının biabırçı hərəkətləri xalqda nifrət hissi oyadır. Kabinetdə
müxtəlif adamlardan rüşvətin alınması biabırçı mənzərədir. Bir de ki, o adamın iş otağındakı hərəkətləri, onun əynindəki olan geyim, cinsi də, ev paltarında adam iş otağında ola bilər. Rəhbər iş otağında bu geyimdə hansı nümunə göstərir bütün məmurlara? Ona görə bu biabırçı kadrlar əlbəttə ki, onu göstərir ki, bu insanın və buna oxşar insanların mənəvi deqradasiyası nə dərəcədədir? İndi operativ məlumat toplanılıb və toplanılır və əlbəttə ki, mən istintaqa qarışmaq istəmirəm. İstintaq hər şeyi özü göstərəcək və son sözü məhkəmə deyəcək. Ancaq artıq aşkar olunan faktlar onu göstərir ki, Mərkəzi Rayon Xəstəxanasında bütün şöbələr baş həkimə aylıq haqq ödəyir. Bu bir dərs olmalıydı, ciddi dərs hamıya. O qəbulda prezident gənc kadrlara niyə üstünlük verməsindən də danışmış, mənəvi yenilənmənin həm də bioloji təzəliklə üzvi bağlılığına inamını nümayiş etdirmişdi. Pərviz Abbasov və İmran Ağayev hadisəsində biz həm də İsmayılı və Neftçala rayonlarının cavan rəhbərlərinə prezidentin təxminən bir il əvvəl verdiyi tövsiyələri bir daha xatırlamaq istədik. Siz gənc kadrlar kimi sizin tərcümə halınız mənə təqdim olunub. Siz bugünə qədər heç bir qanuna zid əməllərə əl atmamışsınız. Gəncsiniz, birinizin 40 yaşı var, o biri yoldaşın 30 yaşı var. Gənc nəslin nümayəndələrisiniz və sizin təyinatınız bizim kadr siyasətimizi göstərir və onu göstərir ki, bəyan etdiyimiz prinsiplər həyatda öz əksini tapır. Gənclərə biz yol açmalıyıq, meydan verməliyik, yeni təfəkkürlü insanlar önəmli vəzifələrə təyin edilməlidir. Bu yollarla biz köhnə psixologiyanı qıra bilərik. Ancaq bu yollarla cəmiyyətimizi sarsıdan xoşa gəlməz hallara son qoya bilərik. Ona görə sizin fəaliyyətinizdən həm rəhbərlik edəcəyiniz rayonlarda işlər asılı olacaq və bütövlükdə sizə göstərilən böyük etimad, əgər siz onu doğrultmasanız, bu eyni zamanda cəmiyyətdə də məyusluq yaradacaq. Deyəcəklər ki, yeni insanlar gəldi, gənclərdir, yeni təfəkkürlə, yeni yanaşmayla, amma eyni yolla gedirlər. Ona görə bir daha sizə ciddi tapşırıram ki, əsas vəzifəmiz bütün işləri düzgün qurmaqdır və xoşa gəlməz hallara qarşı ciddi mübarizə aparmaqdır. Bax, elə bütün bunlara görə gənc rəhbərlərin məsuliyyəti bir neçə dəfə artıq olmalıdır və yalnız bunlara görə də yox. Məsələn, İndi də sizinlə bu ilin mart ayının 20-sində Şuşada Ali Başkomandanın Azərbaycan xalqına müraciətini xatırlayaq. Həm siyasi, iqtisadi, hərbi, mənəvi istiqamətlərdə, gənc nəslin tərbiyə edilməsi istiqamətində məqsəd yönlü siyasət aparılırdı. Və elə gənc nəsil yetişdi ki, canını fəda etdi torpaq uğrunda. Elə gənc nəsil yetişdi ki, öz qanı, canı bahasına torpağımızı düşməninin əlindən aldı. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edir, qəhrəmanlıq göstərir. Amma hər kəs bilməlidir, əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. 2003-cü ildə uşaq olan gənclər yerinə yetiriblər. Deməli, rüşvət. Oğurluq gənclərin şəhadətə yüksəlmiş təbəqəsinin ruhuna, əlini, qolunu, gözünü, sağlıqlarını itirmiş fədakar qazilərə də xəyanətdir. Bax, mən biraz əvvəl əxlaq və mənəviyyat varisliyi dedikdə bu bağı nəzərdə tuturdum. Prezident Respublika tariximizin, tarixlərimizin ən böyük qələbəsinin müəlliflik hüququnun gənclərdə olduğunu deməklə, cəmiyyətin cavan təbəqəsini daha məsuliyyətli olmağa dəvət edirkən, məhz ayrı-ayrı gənclərin harama bulaşması ağrı və ağırdır.
Azərbaycanın müstəqil dövləti yalnız sərhəddə və ya Qarabağda qorunmur. Hər yerdə, hər bir işin vəzifənin başında qorunur. Cəmiyyətdə bir mənalı şəkildə anlaşılmalıdır ki, Qarabağ qələbəsindən, ərazi bütövlüyümüzün bərpasından sonra daha heç vaxt, heç nə əvvəlki kimi olmayacaq. Azərbaycanda bu həftə sağlamlaşdırma prosesinə bütünlükdə səhiyyə sistemi də əlavə edildi. Ən sərt tədbirlər görüldü. Həbsə də gedib çıxdıq və bu da təsadüfi deyildi. Koronavirusla mübarizədə real nəticələrə nail olmaq Əliyevin artıq bütün dünyada qəbul edilən hədəfi həm də etiraf olunan iş üslubudur. Bu il fevral ayının 26-sında dünya mediası üçün mətbuat konfransı keçirən prezidentə verilən suallardan birində Əliyev məhz ədalətsiz vaksin diplomatiyasından bəhs eləmişdi. Bizim beynəlxalq səviyyədə, o cümlədən qoşulma məhrəkatının sədri kimi təşəbbüsümüzlə BMT Baş Assambleyasının COVID-19-a həsr edilmiş xüsusi sessiyası keçirilib. 150-dən çox ölkə bu təşəbbüsü dəstəklədi. Sessiya ötən ilin dekabr ayında keçirildi. Mənim orada səsləndirdiyim tezislərdən biri vaksinlərin dünya ölkələri arasında ədalətli bölgüsü idi ki, bu məsələdə proteksionizm, millətçilik olmasın. Lakin təəssüf ki, tamam başqa mənzərə gördük. Görürük ki, hətta müttəfiqlər arasında da ciddi problemlər yaranır. Kimin neçə vaksindən istifadə etməsini və kimin kimə nəyi yarımçıq verməsini hesablamağa başlayırlar. Ona görə bu vəziyyət bir daha göstərir ki, həmrəylik barədə, bu bəlaya qarşı birgə mübarizə barədə, bütün bəyanatlara baxmayaraq, praktikada tamamilə əks vəziyyət görürük. Məsələn, bəzi ölkələr onlara lazım olandan 3-4 dəfə çox vaksin alıblar. Misal üçün Kanada, mən bu barədə demişəm, belə çıxır ki, kiməsə çatmayacaq. Amma bu onlara maraqlı deyil. Onlar sözdə bərabərdir, insan haqları, demokrasiya tərəfdarları kimi çıxış edir. Praktikada isə milyonlarla insanın, yoxsul ölkələrdə yaşayan və buna imkanı olmayan insanların hüquqlarını tapdalayırlar. Prezident süni peyvənd imkansızlığı yaradan qüvvələri bütün dünyada məhkum edəndə, Azərbaycanın səhiyyəsində də bu siqnalı anlamalıydılar. Axı Azərbaycan da dünyanın bir parçasıdır və bu ölkənin vətəndaşları pandemiya ilə mübarizənin önündə gedən Azərbaycan uğurlarına görə həm də şəxsə məsuliyyət daşıyırlar. Doğrudan da. Azərbaycan bir yandan bütün dünyada vaksin ədaləti uğrunda çarpışır, bəzi hallarda bu əzminə görə ciddi əngəllərlə, təzyiqlərlə üzləşir, amma başqa bir tərəfdən onun öz içində yeni klinika və ya modul tipli hospital səhiyyə xəyanətinə qurşanır. Axı, rüşvət müqabilində klinikaya və ya hospitala xəstə yerləşdirərək qalan xəstələr imkansızları, az təminatları, ölüm riski ilə üz-üzə qoyan bizimkilərlə, İmkanlı dövlətlərin imkansız xalqlara, ölkələrə vaksin çatışmazlığı yaşatması, ədalətsiz dövlətlərin dırnaqarası seçilmişlərə işləyən əxlaq arasında nə fərq oldu ki? Belə adamlarla Azərbaycana mina xəritələrini verməkdən imtin edərək dinc insanlara ölüm arzunlar arasında hansısa fərq var? Bütün hallarda hədəf insan həyatı deyil, dövlət müstəqiliyi həm də vətəndaş təhlükəsizliyi deyilsə bəs nədir və ya öz şəxsi maraqlarının, varlamaq etirazlarının qarşısını ala bilməyənlər dövlətin müstəqiliyinə təhdid yaratmırlar. Bu baxımdan bütün çamurlarla, palçıqlarla mübarizə aparmaq tələb olunur. Qənimətlər parkında qoyulmuş eksponatlar kimi, bəlkə başqa bir muzeydə də rüşvətxorların, etimad və etibar oğrularının da figurları düzəldilməli, quraşdırılmalı, elə qənimətlər parkının yanında münasib bir yerdə nümayiş etdirilməlidir. Əminəm ki, belə palçıqlara baxmağa, palçıq vulkanları turizm kompleksini ziyarətə gələcək turistlərdən az müsafir gəlməyəcək. Buna gələn, məsəl üçün, qonaq, turist, nə görəcək? Bəli. Konsepsiya ondan ibarət olmuşdur ki, biz elə bir, burada kəşfi olmalıdır və elə bir, belə krater də belə, yuxarıdan belə görsənəcək. Turist kompleksinin içində eyni zamanda emalatxana da olacaq, fəaliyyət göstərəcək. Çünki gələn, məsəl üçün, uşaqlar üçün biz orada hansı dərsləri keçəcəyik, onlar üçün sərgi zalı olacaq. Mənəvi balaca bir kafe də olacaq. Bir az əvvəl haqqında danışdığım mənəvi palçıqlardan fərqli olaraq, bu palçıq pul gətirə, iqtisadi qüdrət uğrunda çalışa, deməli, dövlətin müstəqiliyinə kömək edə bilir. Prezidentin bu kontekstdə yanaşdığımız Hacıqabul səfəri də
müharibədən sonraki toparlanma prosesinə özünə məxsus təkandır. Diqqət yetirək. Hacı Qabul ölkənin ən uğurlu iqtisadi start imkanlarına malik rayonlarından deyil. Hacı Qabul rayonu əhali baxımından o qədər də böyük rayon deyil. 77 min əhalisi var, ancaq burada iki böyük aqropark fəaliyyət göstərir və yüzlərlə yerli sakin bu aqroparklarda işlə təmin edilibdir. Məsəl üçün, torpağın münbitliyi baxımından Hacı Qabul ölkəmizin ən qabaqçıl rayonu deyil. Torpağın keyfiyyəti digər rayonlarla müqayisədə daha aşağıdır. Ancaq buna baxmayaraq, məhz Hacı Qabulda bu aqroparkların yaradılması bizim siyasətimizin deməli, uğurlu olmasından xəbər verir. Çünki ən ağır yerlərindən biri də Hacı Qabuldur. Və mənə bugün hər iki aqroparkda verilən məlumata görə suvarılan sahələrdə, amma böyük minlərlə hektar burada pivot altındadır, burada taxılçılıqda məhsuldarlıq hektardan 60 sentnerdir, yəni 6 ton. Müqayisə üçün deyə bilərəm ki, Hacı Qabul rayonunda məhsuldarlıq 30 sentnerdir hektardan, ölkə üzrədə haradasa 30 sentnerdən bir qədər çox. Ancaq fermer təsərrüfatlarında, iri fermer təsərrüfatlarında məhsuldarlıq 60 sentdir. İki dəfə çox. Və əgər bu yanaşma bizim bütün böyük təsərrüfatlarımızda və eyni zamanda kiçik fermer təsərrüfatlarında tətbiq olunarsa, onda biz ərzaq təhlükəsizliyi məsələləri ilə bağlı öz işlərimizi tamamlamış olacaq. Amma artıq Hacı Qabul həm işıq, həm su, həm əki imkanları baxımından regional gələcəyimiz üçün bir örnək sayıla bilər. Rayonun həm də 100% qazla təmin olunması cəlb edici faktdır. Xatırlasaq ki, ən yaxın tariximizdə Hacı Qabul ölkənin iqtisadiyyat outsiderlərinin biri idi. Onda gördüyümüz rifah mənzərəsini son illərin ən maraqlı regional uğur hekayələrindən saya bilərik. Bu rayonda istifadə verilən aqroparklar, yarımstansiya barədə isə biz artıq gələcək zamanda danışmalıyıq. Bugün Hacı Qabul rayonunda, eyni zamanda Hacı Qabul Sənaye Parkının inkişafı ilə bağlı əlavə göstərişlər verilib. Əlavə 5 müəssisə yaradılacaq. 2017-ci ildə mənim sərəncamımla yaradılmış bu Sənaye Parkı artıq 5 müəssisə sahibdir. Onların açılışı bugün olubdur və bu müəssisələrə də 10 milyonlarla manat sərmayə qoyulub. Yəni, bu da dövlət tərəfindən irəli sürülmüş təşəbbüsdür. Biz sahəni müəyyən etdik, infrastruktur layihələri icra etdik, bütün kommunikasiyaları çəkdik, hətta anqarları da dövlət hesabına inşa etdik. Sahibkar da gəlib burada öz sərmayəsini qoyub və müasir səviyyəli mallar istehsal olunur və bu mallar da daxili tələbatı təmin edəcək. Bu müəssisələrin arasında əlbəttə ki, ən böyük müəssisə avtomobil zavodudur. Və artıq avtomobil sənayesi Azərbaycanda inkişaf edir və bir neçə ölkə ilə bərabər biz bu sahədə çalışırıq. Növbəti mərhələdə lokallaşmanı daha da artırmaq məqsədi gündəlikdə duran məsələlərdən biridir və buna da biz nail olacaq. Yəni, baxın, yenə də o qədər də əhali baxımından böyük olmayan Hacı Qabul rayonunda həm sənaye, həm kənd təsərrüfatı müasir usullarla inkişaf edir, məhsuldarlıq yüksəlir, insanlar işlə təmin edilir və beləliklə bizim gördüyümüz işlər öz praktiki nəticələrini verməkdədir. Beləliklə, Azərbaycan post-münaqişə dönəmində həm də post-neft dönəmi üçün etibarlı zəmin hazırlamaqdadır. Əgər işğaldan azad edilmiş ərazilərin yenidən qurulması və inşası gələcək dövlətimizin yeni zamanda görəcəyimiz mənzərəsinin maketi olmalıdırsa, örnək mübadiləsi tək, Hacı Qabulun da başqa oxşar yaşayış məntəqələri üçün qəlib rolu oynayacağını iddia edə bilərik. Ağıllı kənd, ağıllı şəhər, ağıllı ölkə, yaşıl məkan konsepsiyası və sıra günkü əyalət bugünün smart reallıqları fonunda Hacı Qabul. Əliyevin Azərbaycan televiziyasına məhz rayonda verdiyi müsahibənin özü də mərhələ intervüsüdür. Əkdinsə qorumalısan, qorununsa əkməlisən klasik tezisinin liderin təbirincəsi. Məhz bu fəlsəfəyə görə Prezident İskəndər M. raket qurğusu haqqında aqrar məzmunlu müsahibədə quruculuq,
yaradıcılık kontekstinde danıştı. Bu sözleri deyəndən sonra ertəsi gün Rusiya Müdafiə Nazirliyi Azərbaycan Müdafiə Nazirliyinin məktubuna cavab göndərmişdir. Mən bu cavabla tanış oldum və Azərbaycan xalqına hər şey olduğu kimi deməliyəm. Çünki bu çox ciddi məsələdir. Bu sıradan olan məsələ deyil. Ona görə burada hər hansı bir məhfiliyə yol vermək olmaz. Cavabda göstərilmişdir ki, Rusiya tərəfi ballistik raketlərin buraxılmasını müəyyən etməmişdir. Bu, əslində bizim məktubumuza olan tam cavab deyil. Çünki bizim məktubumuzda əsas sual ondan ibarət idi ki, İskender M raketləri ixrac üçün qadağan edilən və ölümcül İskender M raketləri Ermənistanın əlinə necə düşür? Axı, bu mümkün deyil. Bunun iki yolu var. Ya qaçaq malçılıq yolu ilə, ya da ki, beynəlxalq normaları, qaydaları pozmaq yolu ilə. Çünki Ermənistan ordusunda ancaq İskender E, yəni export, ixrac variantı ola bilər. Onların arasında böyük fərq var. İskender E raketlərinin atəş məsafəsi 280 kilometrdir. İskender M raketlərinin, onlar daha uzaq mənzilli raketlərdir. Burada məsafə 500 kilometrdir. Yəni, Ermənistan ordusunda İskender M raketləri ola bilməzdir. Və bunun ancaq iki yolu var. Başqa yolu ola bilməz, çünki heç bir başqa ölkədə bu raketlər yoxdur. Bax, bu suala bizə cavab verilmədi. Və biz bu cavabı gözləyirik. Azərbaycan xalqı gözləyir. Biz özümüz bir çox məsələləri özümüz üçün aydın etmişik. Biz bilirik nə vaxt bu raketlər atılıb və nə üçün atılıb. Ancaq bizə rəsmi cavab verilməlidir. Ermənistandan bu raketləri bizə atan Ermənistandan və Rusiyadan. Bu raketləri Ermənistana verən, yaxud da ki, qanunsuz yollarla Rusiyadan bu raketlər uğurlanaraq çıxarılan İskender'e. Bu suallara cavab yoxdur və əlbəttə ki, bu xoşa gələn vəziyyət deyil. Rusiya ilə Azərbaycan arasında strateji tərəfdaşlıq əlaqələri vardır. Və Rusiya sülh məramlı qüvvələri Azərbaycanın razılığı ilə bizim torpağımıza, Qarabağa, Xankəndiyə və ətraf yerlərə gətirilibdir. Və biz hesab edirdik ki, bu yeni əməkdaşlıq formatı bizim əlaqələrimizi möhkəmləndirəcək və əslində möhkəmləndirməlidir. Ancaq İskender M raketlərinin Şuşa şəhərində tapılması və bu məsələ ilə bağlı bugünə qədər bizə tam cavabın verilməməsi əlbəttə ki, Azərbaycan xalqında və Azərbaycan rəhbərliyində haqlı olaraq təəssüf və təəccüb hissi oyadır. Biz ümid edirik ki, bu məsələ aydınlıq gətiriləcək. Strateji tərəfdaşlar arasında münasibətlər səmimi olmalıdır. Azərbaycan bütün strateji tərəfdaşlarla həmişə səmimi olub, həmişə öz sözündə durmuşdur, öz sözünü yerinə yetirmişdir. Üç tərəfli bəyanat da Azərbaycan tərəfindən tam icra edilir. Beləliklə, Şuşaya atılmış raketlərlə bağlı suallar açıq olaraq qalır. Ölkənin aparıcı media rəhbərlərinin aprel ayının 7-sində Rusiyanın Azərbaycandakı səfirliyinə göndərdiyi sorğuda. Bundan sonra isə artıq iki müraciətə cavab gözləyəcəyik. Rusiyanın Azərbaycandakı səfirliyinə bu həftə başqa bir sorğu da göndərmişik. Azərbaycanda müharibə cinayətlərində ittiham olunan Arayik Artunyan Moskvaya necə gedib çıxıb? Yeri gəlmişkən, Arayikin də çıxışı və düşdüyü mənzil eyni ilə İskender M-in trayektoriyası kimidir. Biz təxminən hər şeyi bilirik, amma həm də rəsmən cavab gözləyirik. Gözləyirik ki, Arayik Artunyan hərbi cani Moskvaya hansı sifətdə və hansı pasportda gedib deyəcəklər. Azərbaycanın Gəncənin, Bərdənin, Tərtərin, dinc insanlarının qatili kimi axtarış elan etdiyi şəxs sualın cavabı bizə mütləq verilməlidir. Ona görə ki, 10 noyabr bəyanatını imzalayan tərəflərdən biri də Rusiyadır.
Azərbaycanın düşməni olmayan Rusiya. Baş naziri Müşistinin baş nazirimiz Əli Əsədovla bu günlərdə danışdığı, üzümüzə gələn günlərdə komissiyalar arası işçi qruplarının görüşəcəyi, əməkdaşlıq perspektivlərini müzakirə edəcəyi Rusiya. Biz bir məktuba cavab gözləyirik, cavabında Arutunyan gedir. Biz başqa bir məktuba cavab gözləyirik, əvəzində işitirik ki, Xan kəndində parad olacaq. Şəxsən mən inanmıram ki, Xan kəndində Rusiya sülh məramları 9 mayda parad keçirsin. İnanmıram. Çünki ATƏT-in Minsk qrupunda həm sədr kimi etimadını bir zamanlar itirmiş 10 noyabr bəyanatından sonra isə yenidən dövlətlər arası etibarın müəyyən hissəsini Azərbaycanın ərazi bütövlüyünə qatıb bərpa etdirən Moskvanın bu addımı Azərbaycan kimi elə Rusiyanın da maraqlarına ziddir. 9 may faşizm üzərində qələbə günüdür. Xan kəndində parad keçirmək o müqəddəs günü nicdəçilərlə birlikdə qeyd etmək, murdarlamaq olardı. Biz, dövlət başçıları, faşistlərin qəhrəman kimi qələmə verilməsinin əleyhinə dəfələrlə çıxış etmişik. Təəssüf ki, müstəqil dövlətlər birliyinin məkanında, xüsusən Ermənistanda belə hallar baş verir. Orada əvvəlki hakimiyyət Yerevanın mərkəzində faşist cəlladı və satqın. Qaregin Nijdə ləqəbi ilə Alman faşistlərinə xidmət etmiş, Qaregin Ter Arutyunyana heykəl qoyub. MDB ölkələrindən olan müharibə veteranlarının böyük bir qrupu Ermənistanın əvvəlki rəhbərliyinin bu həyasız addımına qarşı dəfələrlə etirazını bildirib. 2019-cu ilin mayında Rusiya Xarici İşlər Nazirliyi nasizmin qəhrəmanlıq kimi qələmə verilməsi, neonasizmin yayılması və irqçiliyin, irqi ayrı seçkiliyin, ksenofobiyanın və onlarla bağlı dözümsüzlüyün müasir formalarının yayılmasına şərait yaradan praktikanın digər növləri ilə bağlı vəziyyət haqqında məruzə təqdim edib. Həmin məruzədə deyilir. Ermənistanın keçmiş Hakim Respublikaçılar Partiyası millətçi təmayüllü, 3-cü reyx ilə əməkdaşlıq etməsi haqqında məlumat olan, bir mənalı siyasi mövqeyi olmayan Qaregin Nijdənin xatirəsinin əbədiləşdirilməsi üçün addımlar atıb. Bu, Rusiya Xarici İşlər Nazirliyinin mövqeyidir. 3-cü reyx, qabıçki zəkrit. Eta pozisiya MİDA Rusiya. Və bugün Xan kəndində, İrəvanda Azərbaycan və Türkiyənin bayraqlarını yandıranlar, bir tərəfdən elə Əliyevin vurguladığı, özlərinin faşist mahiyyətini göstərirlər. İlham Əliyev Aşqabadda söylədiklərini daha qəti şəkildə yenə də təkrar edir. Erməni faşizmi bütün ölkələrdə olmuş faşizmlərin ən eybəcəridir, ən qəddar faşizmdir. Və biz bu müharibədə təkcə öz ərazi bütövlüyümüzü bərpa etməmişik, biz erməni faşizmini məhv etmişik. Və bu bizim tarixi missiyamızdır. Təkcə Azərbaycan xalqı qarşısında yox, dünya qarşısında erməni faşizmi məhv edilib. Onu məhv edən Azərbaycan xalqı olmuşdur. Və bugün Ermənistanda bəzi revanşist qüvvələr baş qaldıranda bilməlidirlər ki, onların başı lazım olarsa istənilən zaman əziləcək. Biz imkan verə bilmərik ki, erməni faşizmi yenə baş qaldırsın. Biz imkan verə bilmərik ki, Ermənistan yenə də öz ordusunu o vəziyyətə gətirib çatdırsın ki, bizə hansısa bir təhdid olsun. Biz əgər mümkün olan təhdidi təsbit etsək, dərhal onu məhv edəcək. Bunu hər kəs bilməlidir. Həm Ermənistan, həm də onların havadarları. Məğlubiyyətləri ilə barışa bilməyən ermənilər Azərbaycan və Türkiyə bayraqlarına vurduqları odla bizə pislik etmədilər. Əksinə, bayraqlarımızın qırmızı rənginə alov dilləri qatmaqla biraz da tündləşdirdilər. Azərbaycanı tarixi Zəngəzur dəhlizinə daha da yaxınlaşdırdılar. Zəngəzur dəhlizinin yaradılması bizim milli maraqlarımıza tam cavab verir və tarixi maraqlarımıza cavab verir və gələcək maraqlarımıza cavab verir. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə daha asan həll edəcəyik. İstəməsə də zorla həll edəcəyik. Necə ki, mən demişdim müxaribədən əvvəl və müxaribə dövründəki öz xoşu ilə rədd olun bizim torpağımızdan. Yoxsa zorla sizi çıxardacaq. Belə də oldu. Zəngəzur dəhlizinin taliyi də eyni olacaq. Əliyevin üslubuna sözdə deyil, artıq əməldə bələd olan Ermənistanın təngənəfəs reaksiyası artıq ilk fəsadlarını verdi. Əsəb müharibəsində Bakı-İrəvana qalib gəldi də demək olar. Baxmayaraq ki, Prezident Əliyev Zəngəzuru qaytaracaq demir, Zəngəzura qaydacaq deyir və bu fikirlər heç də eyni mənanı daşımır.
Amma ermənilər artıq əl-ayağa düşməyə, hətta təxribatı əl atmağa, dövlət sərhəd xidmətimizin silahlarının lüləsini, gicgahlarını sürtməyə başlayıblar. Bu həftə Zəngəzurda Şurnuq ətrafında ermənilərin Azərbaycan sərhədçilərinin Rusiya Federal Təhlükəsizlik Xidməti bölmələrinin yerləşdiyi mövqələri kör təbii atəş tutması qarşı tərəfin kör-körana hərəkətlənməsidir. Çünki həmişə olduğu kimi yenə də xoruzun, daha doğrusu ayının quyruğu görünür. Yəni Azərbaycanlı həmkarlarına müraciət edərək təxribat törədən şəxslərin içkili vəziyyətdə olduqlarını Rusiya sərhədçiləri bildirməklə xahiş ediblər ki, hadisəyə reaksiya verilməsin. Məhz Rusiya tərəfinin müraciətini nəzərə alan Azərbaycan sərhədçiləri təmkin nümayiş etdirib və cavab atəşi açmayıb. Amma bu həmişə davam etməyəcək. Unudulmamalıdır ki, dövlət sərhəd xidmətinin döyüşçülərinin 44 günlük müharibədəki sürəti yenə də Ali Başkomandanın əmrinin ixtiyarındadır. Xüsusilə qeyd etmək istəyirəm ki, 2-ci Qarabağ müharibəsi dövründə ən itiri sürətlə əməliyyat kimi yadda qalmış 24 saat ərzində 105 kilometr ərazini işğaldan azad edərək düşmənə ağır zərbələr endirmişdik. Dövlət sərhədində Bartaz, Şüratas, Qızıldaş kimi mühüm yüksəkliklər işğaldan azad edilmişdir. Dövlət sərhəd xidmətinin Harop, Quzğun və Hermes kimi pilotsuz uçuş aparatlarının peşəkar tətbiqi nəticəsində düşmən 290 texnikası məhv edilmişdir. Amma müharibə bitsə də, sülhün möhkəmlənməsi bir proses olaraq davam edir. Aşbada bu dəfə baş verənlər keyfiyyət etibarilə yeni mərhələnin başlandığını sübut elədi. Artıq Aşba formal olaraq var, yalnız formal olaraq var. Görünən o oldu ki, Ermənistan bu qurumda sadəcə yalan danışmaqdaydı. Mən 2-ci Qarabağ savaşında ermənilərin texnikanı postu qoyub qaçmasın deyə texnikaya, posta bir bərk yerə zəncirlədikləri döyüşləri gözlərimlə görmüşəm. Çəkilişlərdə də var, amma qədarlıq kadrların nümayişinə qoyulmuş qadağlara görə göstərmirik. Qənimətlər parkında erməni döyüşçünün zəncirdə nümayişi də məhz o hadisənin təsviridir. Erməni deputatları isə Aşbada Qənimətlər parkında nümayiş etdirilən həmin mənzərəni belə təqdim edirlər ki, güya Azərbaycan erməni əsirləri zəncirdə saxlayır. Bu qədər həyasız bir yalan, şər. Yeri gəlmişkən, prezident apardığı informasiya müharibəsində artıq belə ittihamların cavabını vermişdi. Azərbaycanın erməni əsirləri ilə necə rəftar etdiyini prezident BBC-yə verdiyi müsahibədə belə şərh eləmişdi. Siz bizim Hadrutda tapdığımız yaşlı iki adam haqqında əhvalatı bilirsiniz. Onların qohumları və hərbiçiləri onları sadəcə olaraq tərk edərək qaçmışdılar. Bir qadın və bir kişi, təxminən 90 yaşlarında. Biz onları bura, Bakıya gətirdik. Xəstəxanaya yerləşdirdik və onları Ermənistana təhvil verdik. Bilirsiniz nə baş verdi? Həmin yaşlı kişi artıq sərhəddə, Qazaxda, burdan uzaqda olanda ermənilər onu qəbul etməkdən imtina etdilər. Onlar dedilər ki, o xəstədir, tezliklə öləcək, biz onu istəmirik. Bilirsiniz, onlar məhz belə etdilər. Həmin şəxs qırmızı xaçın himayəsi altında xəstəxanaya yerləşdirildi və qadın onlara təhvil verildi. Əfsuslar olsun ki, kişi öldü. Beləliklə, biz artıq bilirik ki, Soros düyməni necə deyərlər basıb. Aşbadakı müəyyən deputatlar, Miyatoviç kimi gidit dünyalar artıq tam həyatsızlığa keçiblər. Bayaq dediyim kimi, postunu qoyub qaçmasın deyə it kimi zəncirə vurduqları əsgərlərinin mənzərəsini eyni ilə genosid nağılı kimi uydurub təqdim edirlər. Həm də qəzəbdən belə edirlər. Bilirlər ki, artıq Aşbanın heç bir beynəlxalq dəyəri qalmayıb. Bu qurum öz yalanları ilə çoxdan degradasiya uğrayıb. Bu dəfə heç əvvəlki bəyanatlara bənzər bəyanatlar da qəbul edilmədi. Deməli, Azərbaycanın beynəlxalq imici üçün də yeni şərtlər yaranıb. Prezident qərar aldı ki, bundan sonra qeyri-hökumət təşkilatlarının da fəaliyyəti daha səmərəli və daha əhəmiyyətliyə doğru dəyişdirilsin. İndiyə dək, qeyri-hökumət təşkilatları cəmiyyətin mənəvi siyasi, sosial-iştimai təftişində, monitoringində yetərincə iştirak edə bilmirdilər, etmirdilər. Bu qurumların fəaliyyəti sirr deyil ki, bu formada dövlətə sərf eləmirdi. İndi artıq QT-lərin fəaliyyətinin faydalı olması üçün ciddi alətlər yaradılıb. Məsələn, güclü müşahidə şurası olacaq. Qərarlar kollegial surətdə qəbul edəcək. Bir çox hallarda QT-lər də elə reket jurnalistikası yolu ilə gedirdilər. Eyni ilə yeni hüquqi, qanuni müstəvidə bütün belə halların qarşısı alınmalıdır. Ən böyük zərbə isə QT-yə onun mənəvi infrastrukturuna bilirsiniz hardan deyib. Qərbdən, onlardan verdiyi məqsədli, amma zərərli qrantlardan. Bundan sonra QT üzünü daha qərbə yox,
qürbətə yox, dövlətə, vətənə çevirməli olacaq. Qrantı QYT-lərə də bir taxta altından yox, şəffaf şəkildə ayıracaqlar. Prosesin mükəmməl olması üçün mexanizmlər işlənir. Hər bir halda qeyri-hökumət təşkilatları nə qeyri-rəsmi hökumət təşkilatı kimi parazitlik etməklə ikinci hökumətli eləyəcək, nə də qeyri-dövlət təşkilatı kimi dövlətdən kənar antidövlət xarakter daşıyacaq. Əsas hədəf Azərbaycanın cəbhədə qazandığı zəfəri beynəlxalq müstəvidə bərkitmək və bunu dövlətə bağlı qüvvələrlə etməkdir. Tarixdə ilk dəfədir ki, regionda baş verən bütün proseslərin nüvəsi Azərbaycandadır. Hətta Ermənistanın baş naziri Nikol Paşinyanın istefasını da Azərbaycan reallıqları şərtləndirir. Bundan sonra nə baş verəcəksə, onun da müərrifliyi hüququ Bakıya aid olacaq. Azərbaycan tarixi taleyinin ən xoşbaxt günlərini yaşayır. Təsəvvür edirsiniz, Azərbaycanın rəhbəri vəzifəli şəxslərdən biri ilə söhbət edir, tapşırıq verir. Bugün bəlkə də adi ritorika kimi səslənən bir cümlə deyir. Qarabağda işlər necə gedir? Qarabağda necə gedirsin işte? Çox gözəl gedir. Şuşa hazırdır. Hazırdır. Açılışa da hazırdır. Mən xətti mən məruz eləmişdim ki, iki dövrəli xətti hazırdır. Bilirəm, xətti çəkmişsiniz. Yani, Şükürbəyli də hazırdır. Şükürbəyli də hazırdır. Şuşa da hazırdır və o da Füzuli yarım stansiyasının xətti hazırdır. Ay yarıma da özü hazırdır. Bu ermənilərin dağıtıqları, o su elektrik stansiyalarının vəziyyəti necədir, işlər gelir? Su qovşan 1, su qovşan 2, bir həftəyə sınavı diqqətinizə mən təqdim edəcəyim, hazırdır, işə salmışam, test gedir. Bəs Kəlbəcər rayonunda? Biraz orada araşdırmalar gedib, ancaq müəyyənləşdirməmişik, biraz orada yol məsələsi, bu avadanlıqların daşınması, yarım stansiya ikincisi gedir. İndi hava şəraiti indi yaxşılaşır, yəqin ki, indi may ayından ora. Biz orada, biz Daşkəsəndən ora xətt çəkirik Murovdan. Bilirəm. 200 təxminən dirəkdir bu dirəklərdən. Onun artıq 100-ü qoyulub. Ən ağır yeri keçmişik. İndi biraz orada xidmət edən hərbçilərin elektrik təchizatı normaldır. Müvəqqət. Azad edilmiş torpaqlarda. Hər yerdə verilib. Hər yerdə verilib. Heç bir Şuşada da heç bir problem yoxdur. Gecə gündüz. Gecə gündüz. Bu dialogda eşitdiyimiz hər cümlə, hər söz, görülən hər bir işin isarı tarixidir. Ortada böyük vəzifələr. Dövlətin qarşısında ağır tapşırıqlar var. Həm də müqəddəs ata qəbri, ana məzarı kimi and içilə biləcək dəyərlər var. Bəzən sosial şəbəkələrin kompleksli ağız adamlarının oynadığı negativ rolla risk altına atılan dəyərlər. Ölkə müharibədən sonranın nəhəng bərpa quruculuq dövrünü yaşayır. Dron yerinə dron, tank yerinə tank, təyyarə yerinə təyyarə alınmalı. Ən müasir hərbi avadanlıqlar sıradan çıxmışların yerinə qaytarılıb qoyulmalıdır. Prezident getdikcə daha tez-tez xəbərdarlıq edir ki, revanş həvəsinə düşənlərin başı əziləcək. Bölgədə, dünyada hər an nəsə dəyişə bilir. Belə bir zamanda məlumatsız insanların qayğılarından itələnərək, onları sosial tələbkarlara çevirənləri, maddi ehtiyaclarını siyasiləşdirənləri, gah bu, gah başqa ad altında vətəndaşı ələ baxımlığa təhrik edənləri bu yolda bəzən provokasiyalara belə gedənləri sadəcə anlamaq mümkün deyil. İndi isə son zamanlar sosial şəbəkə fəallarının intensiv şəkildə işlədiyi həssas bir qrup və onların problemlərinə toxunmaq istəyirəm. Söhbət bir zamanlar Sovetski kimi tanınan ərazinin köçürülmüş sakinlərinin qaldırdığı problemlərdən, o problemlərin gözünə qatılaraq hakimiyyətə qarşı qaldırılan insanlardan gedir. Biraz əvvələ qayıdaq. Bugün keçmiş Sovetski ərazisində hamımızın məmnuniyyətlə istifadə etdiyi istirahət və gəzinti məqsədi ilə asudə vaxtımızı keçirdiyimiz parkın ona qədərki görünüşü, yeri, vəziyyəti yəqin çoxunun yadındadır. Sovet hakimiyyəti zamanında bu ərazidəki yaşayış evlərinin çox hissəsinin tikinti norma və tələblərinə cavab vermədiyi və insanların sağlığı üçün normal şəraitin olmadığına görə əhalinin bu ərazidən köçürülməsi qərarı alınsa da, işin həcmi və mürəkkəbliyi həm də böyük vəsaitin tələb olunması səbəbindən nəzərdə tutulan işlərə başlanmamışdı. Amma Azərbaycan müstəqillik əldə edəndən, ölkənin siması dəyişməyə başlayandan və ilk növbədə sosial rifahın əsas hədəf kimi qarşıya qoyulmasından sonra Sovetski mövzusuna yenidən qayıdıldı. Sakinlərə ödənilən kompensasiya hesabına onlar yaşayış üçün normal tələblərə cavab verən evlər alaraq məskunlaşdılar. Elə başa düşmək olardı ki, abadlıq və rahatlıq prosesi daha bir böyük ünvanı əhatə edəcək. Amma dövlətin sosial məsələlərə xüsusi həssaslıq nümayiş etdirməsi, ən kiçik qayğıya görə də sadə adamın yanında olması dürüst anlaşılmadığından yeni problemlər yarandı. Son zamanlar həmin ərazidən köçürülmüş sakinləri müxtəlif bəhanələrlə dövlət orqanlarının inzibati binalarının qarşısına yığılmasına çağırışlar edən və buna qismən nail olan
özlərini həmin sakinlərin nümayəndələri kimi qələmə verən bir qrup şəxslər meydana çıxdı. Məsələni araşdırmağa başladıq. Ona görə biraz tarixə qayıtmalı olacaq. Bildiyimiz kimi, Bakı Şəhər İcra Hakimiyyəti başçısının 12 dekabr 2013-cü il tarixli 501 nümrəli sərəncamına və Azərbaycan Respublikasının Nazirlər Kabinetinin müvafiq qərarlarına əsasən Bakı Şəhərinin baş plan icrasının təmin edilməsi ilə əlaqədar şəhərdə aparılan yol nəqliyyat infrastruktur təminatının yaxşılaşdırılması və Sovetsk adlanan ərazisində yaşayış və qeyri-yaşayış obyektlərinin satın alınması işlərinə 2014-cü ilin yanvar ayından başlanıb. Bugünə kimi ümumilikdə 6252 obyekt kompensasiya edilməklə satın alınıb, onlardan 6027 yaşayış və qeyri-yaşayış obyektlərinin sahiblərinə satdıqları əmlaklarına görə müvafiq qaydada hesablanmış kompensasiya ödənilib. 217 az sahəli mənzil sahibi olan sakinlərə və 8 obyekt sahibinə isə əmlakına görə Nərimanov rayonu, Koroğlu Rəhimov və Fətəli Xanxoyski küçələrində yerləşən 2 ədəd çox mərtəbəli binalardan 217 təmirli mənzil və 8 qeyri-yaşayış sahəsi verilməklə əmlakları əvəzləşdirilib. Bugün ayrı-ayrı dövlət qurumlarının qarşısına yönləndirilən bu insanların siması heç də həmişə belə qaşqabaqlı, qəzəbli olmayıb. Məsələn, buyurub baxa bilərsiniz. Həmin sakinlər öz mənzillərini, evlərini razılıqla satır, minnətdarlıq edirlər. Məsələn, bax, bu kadrlarda gördüyünüz kimi. Əlqət xanım, bəs sizdə deməli, əvvəl biz sizin evinizin sahəsi 11.8 idi. Ona görə biz sizə kompensasiya ödəmişik 18.715 manat. İndi biz sizə 18.715 manatın üzərinə təxminən yox, dəqiq 21.285 manat əlavə edirik ki, yəni 40.000 manata çatsın. Yəni sizin kompensasiya məbləğinin üzərinə biz hökumətin adından yardım edirik ki, gedib nəsə ala biləsiniz. Aydındır. Yəni sizin evinizin qiyməti dəyəri 18.715 idi. Evinizin hər bir kvadrat metrəsində görə 1500 manatdan vəsait ödənildi. Ancaq bu əlavə verilən vəsait sizə kömək mənasındadır. Evinizin dəyəri üçün deyil, sadəcə az vəsait aldığınıza görə əlavə vəsait maddi yardım edilir ki, siz gedib ev ala biləsiniz. Yaxşıdır. Ona görə indi biz protokol tərtib edirik. Orada göstərəcəyik sizə bu məbləği necə hesablaşdırır. Ona imza edərsiniz, sonra gözləyərsiniz burada. Çiniz mənim deyəcək sizə. 5 nəfər bir yerin maşın gələcək, sizə aparacaq notarial kontora. Orada da imza edəcəksiniz, sizə kağız verəcəklər. O kağızın əsasında gedib 2-3 gündən sonra bulamaz. 2-3 gündən sonra müvafiq bankdan pulunuzu burada yazılan məbləği manatına bir götürəcəksiniz. Yaxşı? Siz Belə qiymətli kadrlar bizə çoxdur. Demək olar ki, aparılmış bütün danışıqlar, bütün razılaşmalar bu qaydada qeydə alınıb. Hər kadrda da razı insanlar, anlayış, hətta zarafatlar belə. Ən maraqlısı da budur ki, yeri gəlmiş ki, mənə maraqlı görünən bu nüans yəqin elə hüquq mühafizə orqanlarına da maraqlı görünməlidir. Qısası, ən maraqlısı budur ki, insanların qabağına düşüb olaraq dırnaqarası yol göstərənlər arasında sadəcə şübhəli şəxslər də var. Niyə şübhəli? Ona görə ki, özünü Sovetsk sakini kimi təqdim edən görürük ki, qətiyyən Sovetskili deyil. İkincisi də heç adını və soyadını da dürüst demir. Başqa ad deyir, başqa soyad deyir. Məsələn, bu adam kimi. Mən Yusufzadə Raul. Aha. Toplaşma səbəbinizdir. Toplaşma səbəbimiz. Burada cəmaat hamısı öz haqqını istəyir. Bunlar da oturublar orada. Yer nazirə qoyulub. İnandırıb sizə ki, bunlar bizim şotumuza otururlar orada. İndi isə bu adama qulaq asın. Rustam bəy, salam. Salam, salam, salam.
Neyle bağlı danışmak istediniz? Buyurun, ben sizin söhbətinizi vereceğim efendim. Size aksakal diye müraciət edə bilərəm də. Eyni adam değil. Birinci halda Sokarla mübarizə aparan Ruslan Cəlilov, ikinci halda isə Sovetski sakini Yusif Sadə Rauf. Hər ikisi eyni adamdır. Özü də verdiyi başqa bir məlumata görə yaşayır Abşeron rayonunun Ceyranbatan qəsəbəsində. Təbii ki, dəqiqləşdirmək lazımdır. Belə anlaşılmazlıqlara görə Sovetski məsələsini biraz daha təfərrüatlı öyrənmək lazım gələcək. Məsələn, narazılar arasında araşdırmalarıma görə kompensasiya tək aldığı vəsaiti özünə ev və ya evlər alan şəxs də var. Məsələn, Aynur Bədəvi kimi. Amma meydandadır, etirazçılar arasında. Deyim ki, Səbinə Nadirzadə, Balaca xanım Süleymanovanın da işi ilə məşğulam. Məsələn, Səbinə xanım ən fəallardandır. Amma məsələ burasındadır ki, o Sovetskidə yaşamaqdadır hələ. Nə pul alıb, nə mənzil verib, təbii ki, oranda tərk eləməyib. Bildiyimə görə təklif olunan məbləğlə razılaşmayıb və onu narahat eləyən də yoxdur. Amma Səbinə xanım 1 milyon 800 min manat pul istəyir. Ona deyirlər ki, xanım, yaşayın o qiymətə hesab etdiyiniz evinizdə. Allah ömrünüzü uzun eləsin. Amma o 1 milyon 800 min manat tələb eləyir. Üstəlik, evini yerləşdiyi ərazidəki torpaq sahəsini öz adına xüsusi mülkiyyətə keçirmək və həmin torpaq sahəsini yenidən dövlətə və arzu etdiyi daha yüksək qiymətə satmaq niyyətindədir. Göründüyü kimi bu qəribə aksiyaların aksionerləri əməlli başlı pul qazanacaqlarını güman edərək məlumatsız, sadə insanları şirinlikləndirməklə öz maraqları uğrunda mübarizə aparırlar. Elə buna görə də məsələni araşdırmağa start veririk. Real TV bu araşdırmaların nəticələri ilə sizi müntəzəm tanış eləyəcək. Məsələnin həssas olduğunu nəzərə alaraq, başqa televiziyalardan olan həmkarlarımızı da kənarda qalmamağa dəvət edirəm. Azərbaycanda görünməmiş rüsvayçılıq, daha bir yeni yetmə qız özünü damda astı, qayın öz baldızının boğazını kəsti tipli çağırışlardan, sırf güruha hesablanmış başlıqlarla oxşar cinayətləri anons reklam etməkdən, başqa oğurların yadına daş salmaqdansa daha ciddi, bəlkə ilk baxışda o qədər də cazibədar görünməyən, amma olduqca mühüm mövzularda araşdırmalar aparmaq lazımdır. Yoxsa hələ bir professorun qızından, başqa bir professorun katibəsinin dünyaya gətirdiyimiz bic mövzular mediamızı tezliklə metrika, şəxsiyyət vəsiqəsi problemi ilə üzə qoyacaq. Hörmətli Milli Televiziya və Radio Şurası, kəskin, sərt olmaqdan çəkinməyin. Gözünüz üstümüzdə olsun. Bəzən bizi mərəkə tutur, kələfin ucunu itiririk. Kimsə prokuror olmaq istəyirsə, qoy peşəsini dəyişsin. Qələbədən sonraki televiziya tam dəyişməlidir, onun burada işi olmamalıdır. Televiziyamız başqalaşmalıdır, tam başqa olmalıdır. Lazımdırsa bütün kanalları bir həftəyə bağlayaq, formatlaşdıraq və ya format edək. Medianın inkişafı agentliyi, əzizim, media haqqında qanunun qəbul edilməsini sürətləndirək. Sosial media meydan sulamaqdadır bugün. Media haqqında qanunu qəbul edək ki, ardınca da sosial medianı tənzimləmək haqqında düşünək. Bu həftə böyük, ağıllı, şən və hazır cavablığımızın rəmzi Anar Məmmədxanovun ölümünün qara yubileyi oldu. 10 il keçdi o hadisənin üstündən. Məncə Anarın xatirəsinə ən yaxşı hədiyəni İctimai Televiziyanın rəhbəri Balakişi Qasımov elədi. Mən Balakişinin kapitan olduğu intellektuallar komandasının məhz Anarın janında, məhz Moskvada, məhz Rusiyanın birinci kanalında qələbə qazanaraq növbəti mərhələyə çıxmasını nəzərdə tuturam. Təbrik edirəm Balakişi müəllim. Bu qələbəni mən prezident və birinci vitse prezidenti təbrik yollamağa həvəsləndirən Teymur Rəcəbovun qələbəsinin qan qohumu sayıram. Qan yalnız qırmızı məhlul deyil ki, qan həm də qanmaqdır, başa düşməkdir, anlamaqdır. Hamımıza dövlətimizin bugününü və sabahını anlamağı, başa düşməyi lazımdır, hətta qanmağı arzulayıram. Salamat qalın.